Rus Pravoslav Kilsəsinin Bakı və Azərbaycan Yeparxiyasının sabiq arxiyepiskopu Aleksandr İşeynlə vida mərasimi baş tutub. Mərasim Rus Pravoslav Kilsəsində keçirilib. Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx Ruslam Allahşükür Paşazadə vida mərasiminə qatılıb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva sabiq arxiyepiskop Aleksandr İşeynin dəfin mərasiminə əşl göndərib. Kilsədə vida mərasimindən sonra Aleksandr Ata birinci fəxri xiyabanda torpağa tapşırılıb. Aleksandr Ata dinlər arasında, dövlətlər arasında münasibətlərin yaxşılaşması üçün tolerantlığı çox böyük işlər görmüş. İkinci də Aleksandr Atanın Azərbaycanın haqq işində apardığı mübarizə, Qarabağ mübarizəsini, Xocalı vaqiyyətini bütün dünyaya car çəkmək, demək, çıxışlarında danışmaq, əlbəttə onun böyük bir insan kimi, Azərbaycanı sevər kimi özünü göstərdi. Və bizim üçün əlbəttə onun sevinci, o Qarabağ qələbəsinin şahidi oldu. Çox sevinirdi ki, dua edirdi ki, Allah təala mənə bu qələbəni, mən şahidi oldum. Birinci dəfədir ki, tarixdə, Azərbaycan tarixində din adamı, din xadimi burada dəfn olunur. Bu deməkdir ki, Azərbaycanlılar, dövlət öz vətəndaşına çox böyük bir qiymət verir. Сегодня мы простились. Bugün biz Aleksandr Ata ilə vidalaşdıq. Dinlərarası sülhün müdafiəçisi olan bu şəxs 30 il Azərbaycanda yaşayıb. O, Azərbaycan xalqını, bu torpağı, onun mədəniyyətini sevirdi. Bununla o, bizim hamımıza nümunə idi. Biz ümid edirik ki, onun vəfatından sonra yaşadığı torpağın xalqının mənəvi dəyərlərinə hörmət, diqqət və sevgi hissləri ondan sonra gələnlər üçün də nümunə olacaq. Bugün biz buna görə dua edirik. Eləcə də onun ruhuna dualar oxuyuruq. Qeyd edək ki, Rus Pravoslav Kilsəsinin Bakı və Azərbaycan Yeparxiyasının sabiq arxiyepiskopu Aleksandr İşeyn iyunun 10-da uzun sürən ağır xəstəlikdən sonra dünyasını dəyişib. Arxiyepiskop Aleksandrın din xadimi kimi səmərəli fəaliyyəti yüksək qiymətləndirilib və o 2002-ci ildə Şöhrət Ordeni, 2012-ci ildə Dostluq Ordeni və 2015-ci ildə Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif edilib. Elvin Güloğlanoğlu, Elşad Mətləboğlu, Baku TV.